Radyo Qərb Yusifin Saatı. Hər vaxtınız xeyir. Əziz dinləyicilər, Yusifin Saatı bu həftə olan buraxılışı ilə öz işinə start verdim. Studiyada mənəm Yusif Qoca və ötən həftə söz verdiyimiz kimi bu həftədə eyni vaxtda qarşınızdayıq. Saatlarımız 12-ni göstərir və həftənin şənbə günüdür. Hər bir kəsə xoş gün arzuluyuruq. Xoş istirahət arzuluyuruq. Bir çox insanlar ölkədə hazırda istirahət gününü yaşadılar. İş başında olanlara isə uğurlar arzuluyuruq. Və ənənəmizə sadiqik. Bugün də biz bir mövzuyla və bir qonaqla sizin görüşünüzə gəlmişik. Öncədən xatırlatma verim ki, 055-478-7162 WhatsApp nömrəsi ixtiyarınızdadır. Fikrinizi yaza bilərsiniz. Bugün bölgə gənclərindən danışacağıq. Bölgədə fəaliyyət göstərən gənclər və yaxud da passiv olan, fəaliyyət göstərməyən gənclər mövzunu müzakirə edəcəyik. Və qonağımız da birbaşa mövzuya əlaqəsi olan şəxsdir. Gənc dostumuz Temur Əliyev bizimlədir. Temur, xoş gəlmişsən. Xoş gördük. Təşəkkür edirəm dəvətiniz üçün, minnətdarım. Görüşün gedişatı boyda hər birimizə uğurlar arzulayıram. Çox sağ ol və heç şübhəsiz ki, Temur olan yerdə, yəni sınanmış qonaqlardandır Temur. Temur olan yerdə uğur da var və hazırda mən bilirəm ki, Temurun fikirlərini eşitmək istəyən, dinləmək istəyən gənclər, eləcə də digər yaş kateqoriyasında olan şəxslər Radio Qərbə köklənibilər. Facebookdan, Instagramdan, Twitterdən və Telegramdan bizi dinləyə bilərsiniz. Diqqətinizə çatdırım ki, Radio Qərbin Radio Xəbər, Qərb Xəbər daha doğrusu saytda ixtiyarınızdadır. Daim yenilənən xəbərlərlə belə deyək, tanış ola bilərsiniz saytımıza daxil olmaqla. Timur, işlər necədir? Əhvalınız necədir? İlk növbədə onu soruşum, ardınca bir işlərinizi soruşaq, necədir? Nətər gedir fəaliyyətiniz? Əhvalım çox yaxşıdır. Yüksək abu havada sizin verilişə gəlmişəm. Hər şey qaydasındadır. İstəyərdim ki, elə sizin vaxtıymadır suallarınızı cavablandırım. Həyəcan verici suallarınız sizin çox olur, düzdür. Yox, səmimi söhbət eləyəcək ilə efirdən kənarda bizim söhbətlərimiz olur, Temurla görüşlərimiz olur. Temur, uzun müddət ki, bölgə gənclərlə çalışırsan və özün də təbii ki, elə yeni yetmə yaşlarından mən bilirəm ki, ictimai fəaliyyətlə məşğulsan. Xüsus olaraq Gəncə Qazax bölgəsində olan gənclər sizin təcrübənizdə daha çox üstünlük təşkil edir. İlk sualım bu olacaq ki, bölgə gənclərini paytaxt gənclərindən nə fərqləndirir? Həmi üstün tərəflərindən danışaq, həmi çatışmazlıqlardan. Bəli, çox gözəl vurğuladınız. Artıq mən 12 ildir ki, ictimai sektordayam və bu 12 il müddətində də daha çox gənclər sektorunda fəaliyyət göstərmişəm. İstər Gəncə şəhərində olsun, istər Axtafa rayonunda olsun. Bugünkü gündə bizim deyərdim ki, paytaxt gəncləri ilə rayon gəncləri və yaxud eyni zamanda bölgə gənclərini fərqləndirmək istəməzdim. Çünki bugünkü gündə Azərbaycan gəncliyi həqiqətən də öz sferası üzərində, öz dəsti xətti ilə inkişafdadırlar. Bu istər bizim bölgədə olsun, istər digər bölgələrdə olsun, istər paytaxtımızda olsun, fərqi yoxdur. Ardıcıl silsiləyə uyğun olaraq Azərbaycan gəncliyinin inkişafı bizim üçün çox sevindiricidir. Və bunun da bariz nümunəsi, bilirsiniz, 44 günlük səfər müharibəmizdir ki, Azərbaycan gəncliyi orada necə şücaət göstərdi. Mən düşünməzdim ki, onlar arasında fərq qoyaq, ancaq düşünürəm ki, qarşılıqlı şəkildə mübadiləli əsasda istənilən sahədə, istənilən bölgədə inkişafımız gedir. Və biz təbii ki, gənclərin adı çəkiləndə ən böyük uğur, bəli, zəfəri, vətən müharibəsindən zəfərlə ayrılmağınızı bildiririk və Azərbaycan ordusunun sıralarında döyüşən, düşmənə müqavimət göstərən heyətin əsasını gənclik təşkil edirdi. Biz ömür boyu onlara borçluyuq və şəhidlərimizə Allahdan rəhmət diləyirik. Qazilərimizə isə təbii ki, şəfalar diləyirik. Və biz işimizin, belə deyək, gənclərlə işin bir hissəsini məsələ gənc qazilər üzərində də qurmuşuq. Gənclərlə qazilərin görüşü, vətən müharibəsinin iştirakçılarınla birbaşa tanışlıq, bu kimi işlər də var. Müharibədən sonra gənclərimizə vətənpərvərlik hissi müharibə nə dərəcədə təsir etdi? Ümumiyyətcə, həqiqətən cənab prezidentin vurğuladığı kimi dəmir yumruq şəklində Azərbaycan gəncliyinin, Azərbaycan xalqının vahid bir şəkildə birləşməsi və eyni zamanda Azərbaycan gəncliyinin
hansı dövlətçilik ənənələrinə sadiq şəkildə yetişdirilməsi və dövlətçilik ruhunda olması onu bir daha göstərdi ki, Azərbaycan gəncliyi həqiqətən də vətənpərvərdir. Çünki bilirsiniz, biz bu 44 gün müharibə dönəmində xalqımızın vahid şəkildə birləşməsi və eyni zamanda Azərbaycan gəncliyinin ordu sıralarında olmağı və ordu sıralarında olduğu müddətdə ermənilərə qarşı meydanda göstərdiyi şücayət, qətiyyətlik bir daha onu göstərdi ki, biz necə vətənpərvər ruhda böyüyürük və bu vətənpərvər ruhda böyüməyimizdə əsası idi ki, biz layiqli şəkildə qələbə qazandıq. Və bu günləri həqiqətən müharibədən sonra Azərbaycanda xalq və gənclik deyə bilərəm ki, istər qazilərimizin, istər şəhid ailələrinə ziyarətlərinin olunması, onların mənəvi yanında olmağı və eyni zamanda vətənpərvərlik ruhunda mühüm tədbirlərin keçirilməsi, layihələrin icra olunması daha da çox artdı. Və bu günlər baxsaq istər gənclər ictimai birliklər, istər digər müəssisələr daha çox üstünlüyü verirlər vətənpərvərlik ruhunda layihələrin, tədbirlərin keçirilməsinə. Və bu da bizi əlbəttə ki, bir gənc olaraq çox sevindirir. Bizim özümüz də şəxsən bu layihələrdə iştirak edirik. Misal üçün sizə bir məqam bildirmək istəyərdim ki, mən artıq son 11 aydır Xıstafa rayonunda fəaliyyət göstərirəm. Və Xıstafada olduğumuz müddətdə biz böyük bir iki ardarda flashmob təşkil elədik. Bilirəm ki, sizin də xatirinizdədir. Bəli, bəli. Bəli, və siz həmən də o flashmobun da aparıcı heyəti idiniz. Və orada həqiqətən də gənclərin necə ruh yüksəkliyi ilə qısa bir müddətdə mindən çox şəxsin birləşərək həm Azərbaycan xəritəsinin formalaşdırılması, həm 8 noyabr zəfər gününün yazılmasında çox aktiv şəkildə iştirak elədilər. Və eyni zamanda Qarabağ Azərbaycandır dedik dünyaya. 1000 nəfərə yaxın şəxslə və bu da onu göstərirdi ki, həqiqətən də gənclik özü istəyərək gəlib bunu tələb eləyirdi. Gənclik bu günləri artıq nəinki Azərbaycandır, Azərbaycandan oturub Azərbaycan gənclik dünyaya mesaj verir. Yəni bu bizim üstünlüyümüzdür və həqiqətən də necə bir vətənpərvər ruhda olmağımızın göstəricisidir. Bəli, çox düzgün vurğuluyursunuz və zaman-zaman bölgədə fəaliyyət göstərən, yaşayan gənclər bir qədər belə deyək, paytaxt mühitində böyüyən gənclərlə müqayisədə müəyyən bir tədbirlərdəmi, bir hansısa bir layihələrdəmi kənarda qala bilirdilər. Amma bu günləri müəyyən qurumların yaradılması da, bölgədə Gənclər İnkişaf Kariyera Mərkəzi, gənclər evlərinə xüsusi diqqətin ayrılması, eləcə də gənclər idman idarəsinin işinin daha səmərəli təşkil olunması üçün görülən işlər bir növ gənclərə bir motivasiya verir və bugün biz sevindirici hal kimi vurğulaya bilərik ki, bölgədən gənclər var ki, nəinki ölkədə, ölkə yurdlarından kənarda da səs sala bilirlər, öz sözlərini deyə bilirlər. Radio Qərbdə siz Yusifin Saatı öz işini davam elətdirir. Temur Əliyev qonağımdır, fəal gənc. Temur, istedadlı gənclər çoxdur tədbirlərdə, layihələrdə bu gəncləri yenidən kəşf edirik. Hansısa bir təcrübənizə var mı? O gənc ki, siz tərəfindən kəşf olundu və bir təkan da verdiniz. Bu günlər artıq bir gənc olaraq o sözünü deyir. Bəli, həqiqətən var. Ümumiyyətcə, az öncə vurgulamışdım və onu yenə də vurgulamaq istəyirəm ki, son artıq 11 aya yaxındır ki, mən Xıstafa rayonunda fəaliyyət göstərirəm. Bundan öncə Gəncə və Bakı şəhərində fəaliyyətim olubdur. Mən bu Xıstafa rayonunda olduğum müddətdə gənclərlə iş tanışdığım zamanı, onlarla müxtəlif layihələrin müzakirəsi zamanı, təlimlər və seminarlar zamanı həqiqətən də burada necə fəal gənclərin olduğunu gördüm və bu günləri artıq deyə bilərəm ki, Xıstafada yüzlərlə gənci tanıdım və onların içərisindən də həqiqətən də sözün əsl mənasında çox talantlı, istedadlı gəncləri gördüm. Və onlarla müxtəlif vaxtlarda, zamanlarda görüşlər təşkil edirik, ən əsası onlarla fikir mübadiləsi aparırıq. Və onların içərisində bugünkü gündə istər Bakıda, istər müxtəlif rayonlarda, müəyyən kamplarda iştirak edirlər, hətta Türkiyəyə gedən gənclərimiz də oldu. Çox sevindirici fəxr qürur hissi duydum ki, həmən o gənclərdə özünə inam hissi daha da çox artdı və bu günlər onlar artıq sözün əsl mənasında öz sahələri üzrə, öz ixtisasları üzrə və eyni zamanda özlərinin şəxsi keyfiyyətləri əsasında daha da çox formalaşdılar. Və mən bu günlər həqiqətən də gənclərlə demək olar ki, bir yerdəyəm. Günümün əksər hissəsini mən onlarla birlikdə keçirdirəm. Və çox həqiqətən də sevinirəm ki, Azərbaycanın belə parlaq gəncləri yetişir və yetişəcəkdir və əminəm ki, bir müddətdən sonra da
Onlar da öz fikirleriyle, öz tövbeleriyle Azərbaycançılıq ideologiyasında öz mühüm sözlerini deyən gənclər olacaqlar. Mən sizin bir qədər çatışmazlıqlardan danışaq. Bəzən deyirlər gənclərimizə özünü təqdim etmək üçün öz güvən yoxdur. Bəli, mən sizi çox düzgün vurguladınız. Aktual mövzularımızdan biridir. Həqiqətən mən burada olduğum müddətdə gənclərlə söhbət əsasında onların demək olar ki, əksəriyyətinin özünə güvənsin olmamağı məni düşündürən məsələlərdən biri idi. Niyə? Çünki əksəriyyəti düşünürdü ki, misal üçün, yəni bu sahəyə getsəm, bu layihədə iştirak eləsəm, bu seminarda olsam və yaxud da könüllü proqramlarına qoşulsam, mənə nə cəlb eləyə bilər və yaxud da mənə nə xeyir verəcəkdir. Bu istiqamətdə düşünürdülər. Ancaq artıq demək olar ki, mən olduğum yəni Xıstafar oyunundan söhbət edirəm. Yəni oradakı gənclik artıq bu günləri baxıram ki, sözün əsl mənasında artıq o psixologiyadan uzaqlaşıblar, özlərinə tam olaraq güvənirlər. Müəyyən layihələr var idi ki, misal üçün biz o gəncləri ora cəlb eləmək istəyirdik, qorxu hissi var idi onlarda ki, yox biz gedib bunu bacarmarıq. Amma bu günləri artıq gənclərin özləri o layihələrdən də yüksək layihələrə qoşulurlar və sözlərini deyirlər. Ümumiyyətlə öz güvən həqiqətən də vacib bir məsələdir və eyni zamanda da natiqlik qabiliyyətinin olmağı mütləq şərtlərdən biridir. Çünki bu gün istənilən sahədə artıq müasir dövrdə yaşayırıq. İstər hansısa bir məhsələdə işlə bağlı müraciət edəndə, istər hansısa bir rəhbər şəxsin qarşısına çıxış edəndə, o olmasın ətrafda, dost, tanış, toyda. Özünü təqdim etmək üçün. Özünü təqdim etmək üçün mütləq qaydada bacarmalıdır ki, bu gənc və yaxud da hansısa bir şəxs özünü sərrast şəkildə ifadə edə bilsin. Çünki istənilən halda bu günləri biz özümüz də baxırıq. İlk olaraq insanın danışığından biz deyirik ki, misal üçün, bu insan bu cür danışır, özünü təqdim edir, savadlıdır, savadlıdır. Yəni, danışığa daha çox üstünlük verib, ona qiymət veririk. Cəmiyyətimizin reallıqlarından biridir. Ona görə də düşünürəm ki, hər bir gəncdə və tövsiyəm də buradan ondan ibarətdir ki, özünə güvən hissi olmalıdır və bu sahədə də özlərini daha da çox inkişaf elətdirməlidir. Yəni, özünü təqdim etmək bir növdə pasportdur, bəli. Vəsiqədir. Yəni, ilkin olaraq, necə ki, hansısa bir rəsmi qrupunda şəxsiyyət vəsiqəmizi təqdim edirik, ictimaiyyət arasında mütləq şəkildə danışılmaz, özümüzü təqdim etməyimiz normal şəkildə olmalıdır və bunun üçün də gənclərdə məncə əsas çatışmayan tərəf mütaliə meyilliyin az olmasıdır. Yəni, mütaliə etsək, məncə bu kimi problemlər aradan qaldırlar. Temur, verişimizin ilk dəqiqələrində bildirdin ki, Axsafa o qədər böyük olmayan bir rayondur. Təbii ki, rayonun ərazisi böyük deyilsə, əhali sayı da o qədər çox deyil deyəcəyik və əhalini də müəyyən bir standartlara bölürük, orada gəncləri çıxardanda da müəyyən bir faizi əhatə edir və bir də rayonun mərkəzindən uzaqda yerləşən kəndlər var ki, oradan bir qədər gəncləri cəlb eləmək çətinlik olur. Belə deyək, məhdudlaşır da, bir çərçivəyə giririk, qələbə giririk. Buna baxmayaraq, Teymur böyük bir maşdaplı layihələr edib, flashmoblar edib və minə yaxın gənci öz ətrafında toplaya bilib. Bu, bəlkə də Axsafanın tarixində bir ilk idi. Qısa zaman ərzində bu qədər gənci bir araya yığdıq və uğurlu bir layihə təqdim etdik. Yəni, sizi nəzərdə tuturam və sizin komandanızı nəzərdə tuturam. Hansı bir üsulunuz varmı gəncləri cəlb etmək üçün? Mən bilirəm ki, siz o layihəyə başlamaq istəyəndə hətta bəzi insanlar bildirdilər ki, yığa bilməyəcəksiniz bu qədər gənc ətrafınızı. Amma siz etdiniz bunu. Hansı üsuldan istifadə etdiniz? Əgər bu sir deyilsə, bəlkə də kimlərsə üçün də bir örnək olar. Həqiqətən sözləriniz üçün təşəkkür edirəm. İstər-istəməz insanda bir şey yaradır ki, bu gördüyün işdə. Ümumiyyətcə, mən həqiqətən Axsafada fəaliyyətə başladığım üç gündən açıq şəkildə deyə bilərəm ki, rayon icra hakimiyyətinin rəhbərliyi bizim yanımızda oldu. Xüsusən də fürsətdən istifadə edib, mən cənab Seymur Orcova da təşəkkürümü bildirirəm. Bilirsiniz, bir gənc öz fikrini, ideyasını təklif eləyəndə birinci növbədə nə etməlidir, kimdənsə dəstək almalıdır. Və o şəxsin fikirləri dəstəklənərsə də, o şəxsin fikirlərini hörmətlə yanaşılarsa da, o insanda ruh yüksəkliyi yaranır və istənilən halda o işin arxasınıza getməyi özünə borc bilir. Və həqiqətən Axsafada, misal üçün, biz bu layihələri keçirməmişdən öncə müəyyən şeylərə rastlaşırdım ki, bu qədər gənc yığılmasında problem yaşaya bilərsən, burada məsuliyyət var, digər şeylər var və mən də həqiqətən də rayon rəhbərliyi o qədər inamsız yaratmışdı ki, və mən düşündüm ki, bu yolda addımlasam, düşüncələrimi, fikirlərimi, ideyalarımı burada tətbiq eləsəm, uğur əldə eləyə biləcəm. Və həqiqətən bu gənclərlə ilk olaraq görüşlər keçirməyim əsassız yerə deyildi. Həmin o gənclərlə birlikdə başladım müəyyən söhbətlər aparmağa, onlarda az öncə vurguladığımız kimi özünə güvənisi yaratmağa ki, bu gənc artıq
özündə inam hissi yaratsın. Və düşünəndə ki, 1000 nəfər gənc bir araya gəlib Azərbaycan xəritəsi ilə 8 noyabr söz yazacaqdır. Bəzən olurdu ki, məsəl üçün, qıraqdan baxıb deyirdilər ki, təsəvvürü belə inanılmaz idi. Təsəvvürü belə inanılmaz idi. Ancaq həqiqətən o gənclərlə bizim öz komandamız var idi. Bax, buradakı həmin o gənclərə də elə fürsətdən istifadə edirəm. Hal-hazırda da dinləyənlərimiz də var. Salamı çatdırıram. Onlar həqiqətən sözün əsl mənasında səhər saat 7-dən, siz az öncə vurguladınız, məsəl üçün, Axstafanın müəyyən kəndlərindən gəlirdilər. O kəndlər arasında 23 kilometrlik məsafədə var, 40 kilometrlik məsafədə var. Yəni, onlar səhər tezdən saat 7-dən gəlirdilər və bizlə birlikdə həmin o layihənin icrası ilə məşğul idilər. Axşam saatlarında elə gənclərim var idi. Misal üçün, biz Axstafada qaçış marafonu təşkil edəndə, gecə saat 3-ün yarısı idi, hələ də onlar mənimlə birlikdə tədbir keçiriləcəyi yerdə işləyirdilər. Yəni, o gənclərdə o sevgini, o inamı görəndə istər-istəməz. Bundan ötürü də lazımdır. Birinci növbədə öz fəaliyyətini, özün öz işinə yanaşasan, məsuliyyətlə yanaşasan. Məndə də demək olar ki, o fikir əsasındaydı. Və əsas odur ki, qarşılıqlı hörmət, sevgi münasibətləri, bunlar düzgün qurulduğu təqdirdə istər-istəməz gənclərdə də artıq fikir formalaşır. Və yaxud da gənclərin hansısa bir marağını bugünkü gündə hardasa müdafiə edəndə düzgün şəkildə də söhbət əsas fikrim ondan ibarətdir. Və o gəncləri dəstəkləyəndə onlara daha çox inam yaranır ki, hə, biz bu günləri deyək Teymurun yanındayıq və ona inanırıq. Gənclə özümə qarşı birinci növbədə inam yaratmışım. Yəni, mən sirrim budur. Yəni, o inamı yaratdıqdan sonra da artıq bu işlərin görmək çox asan baş verir mənim üçün. Düzdür, qıraqdan baxanda çətinlik görünür, üç gecə yuxusuz qalırsan, işləyirsən. Amma sonunda o əziyyəti ki, görürsən, nəticəni görəndə, bəhrəsini görəndə həqiqətən də çox sevinirəm. Və bu günləri də düşünürəm ki, artıq mən olmasam belə, hal-hazırda Axstafa gəncləri sözün əsl mənasında bu sayədə artıq yetişiblər və bizdən sonra da bu adət ənənəni davam etdirəcək. Nə gözəl. Yəni, öz təcrübənizi bölüşdünüz, onlar müəyyən bilgilərə yiyələndilər və qalır bir tək tətbiq etmək. Bəli. Oralar arzuyuruq biz gənclərimizə. Elə bu sualın cavabının ilk anlarında bir məqama toxundunuz, dəstək məsələsinə. Bəli. Yəni, bəzi məqamlarda bəzi qurumlar çəkinmədən dilə gətirdilər ki, biz rayonun, yaşadığımız rayonun və yaxud şəhərin rəhbərliyindən dəstək ala bilmirik. Ona görə istədiyimiz layihələri həyata keçirmirik və elə layihə sözdə olaraq və yaxud da yazılı olaraq gəlir və bildirdiniz ki, siz məhz Axstafa rayon rəhbərliyindən bu dəstəyi aldınız və əlavə bir motivasiya qazandınız və nəticədə uğurlu layihə həyata keçirdiniz, reallaşdırdınız. Temur, ümumiyyətlə, gənclərlə işləməyin özü də bir zövq verir insana. Çünki onların başqa bir enerjiləri var, abu havaları var. Yəni, onlarla keçən vaxt, zaman sanki göz qırpımında keçir. Bu gənclərə meyil eləmək, məhz bax bu enerjidən bəhrələnməkdirmi? Yoxsa onlarla başlanan işlər daha çox uğurlu mu olur? Bəli, çox düzgün vurğulayırsınız. Çünki o gənclər istər halda, istər fikirlərində, istər həyatlarında özlərinin öz dəstək xəttini formalaşdırmaq üçün müəyyən yola çıxırlar və bu yolda da onlarda həqiqətən də daxili ruh enerjisi, belə desək, çox güclü olur və onlar bir ağvərəq olurlar. O enerjini istənilən halda müxtəlif istiqamətlərə də çəkmək olar, müxtəlif fikirlər də formalaşdırmaq olar. Amma əsas məqsəd nədir? Dövlətə və dövlətçiliyə xidmət göstərmək. O gənclər də bugünkü gündə misal üçün o istəklə çıxırlar bu yola və mənim özüm də indi hal-hazırda gəncəm və bu 12 illik ictimai sektor təcrübəm onu göstərdi ki, istər könüllü proqramlarında iştirak eləməyim, istər digər layihələrdə olmağım, Azərbaycanın hansısa bir xarici ölkədə təmsil eləməyim və yaxud da müxtəlif layihələr. Yəni, yenə deyirəm, 10 ay müddətində Axstafa rayonunda 300-dən çox yerli layihənin icrasını etdik və bir beynəlxalq layihə icra elədik və bu həqiqətən də bugünkü gündə həmən o Axstafa gəncləri sözün əsl mənasında o yüksək abu havada, ruh yüksəkliyi ilə bizim daim yanımızda oldular və bu günləri də düşünürəm ki, bizim bu gördüyümüz işlər də davam etdiriləcəkdir. Çünki biz Azərbaycançılıq ideologiyasına sadiqik, Vəndər Heydər Əliyev ideologiyasına sadiqik və bu işlərdə də öz işlərimizi davam elətdiririk. Təbii. Radio Qərbdə siz Yusifin saatı işləyir, davam edirik. Bir daha salamlayıram bütün dinləyicilərimizi, ölkənin hansı bölgəsindən bizi dinləyən varsa hər birinə ayrı-ayrılıqda salam olsun. Bugün bölgə gənclərindən danışırıq, bölgə gənclərinin fəaliyyəti nə dərəcədədir, bizi qane edirmi, qənaət bəxşdirmi?
Hansı aksamalar var çatışmayan tərəflər nədir? Bak, bütün bu suallara dostum Fəal Gənc Teymur Əliyev ilə birlikdə aydınlıq gətirəm. Və 48-71-62-055 ilə WhatsApp nömrəsi ixtiyarınızdadır. Fikrinizi, sualınızı yaza bilərsiniz. Sizin narahat edən hər hansı bir məqam varsa gənclərin fəaliyyəti ilə bağlı, təbii ki, yazın, Teymur ilə birlikdə cavablandıracaq sualı. Məni isə narahat edən bir məqam var, Teymur. Bununla bağlı sənin də fikrin mənə çox maraqlıdır. Gənclər bəzən səbirsizlik nümayiş etdirirlər. İndi bugün ölkədə 1-ci Avropa oyunlarından sonra könüllü fəaliyyəti yarandı. Daha doğrusu Avroviziyadan sonra yarandı, səhv etmirəmsə. 2012-ci ildən. Artıq, bəli, bəli. Aha, 2012-ci ildən, bəli. Ölkədə Avroviziya mahnı müsabiqəsi keçiriləndə məhz ölkədə könüllü fəaliyyəti yarandı və hətta cənab prezident 2016-cı ildən sonra, səhv etmirəmsə, 2017-ci ili könüllülər ili elan etdi. 2020-ci ili. Könüllülər, İslam oyunlarından sonra könüllülər ilə elan edildi. Bu, könüllülərə olan bir dəstəkdir. Amma bəzən gənclər səbirsizlik nümayiş etdirdilər. Elə müəyyən bir fəaliyyətdən sonra onlar artıq işə cəlb olunmaq, müəyyən bir qanarlar əldə etmək istəyirlər. Yəni, belə deyək, bir qədər çirkin səslənsə də pul dalınca qaçmağa, daha tez qazanc əldə etmək çalışırlar. Bəli, var o fikirdə, o psixolojide olan gənclərimizdə. Ancaq mən... Az önce de vurguladım, bugün şimdi artık 12 illik ictimai sektorda olmağımız müəyyən neçə illər olubdu ki, misal üçün təmənnasız olarak xidmət göstərmişik. İstər orta məktəb dövründə, istər universitet dövrümüzdə. Bəzən olurdu, mən də o fikirlə, siz cəmiyyətin müəyyən dərəcədə bu sahədə biraz psixoloji baskısının olmağından gəlir bu. Misal üçün bir gəncdir, fəal gəncdir, həvəslənir və istəyir könüllülük fəaliyyətinə cəlb olunsun. İstər istəməz onun müəyyən ətrafında olan şəxslər var ki, başlayırlar ona qarşı ki, bəs sənə nə xeyir verir ki, gedirsən, bunu eləyirsən, təmənnası səndən loru mənada desə istifadə edirlər falan. Yəni istər istəməz bu baskılar olur, olur, olur. İradəsi zəif olan gənclər əlbəttə ki, buradan artıq sıradan çıxırlar və özləri artıq siz az öncə vurğuladığınız kimi maddiyyat arxasında qaçmağa üstünlük verirlər. Amma yox, mən həqiqətən də bugün tam səmimiyyətimlə deyirəm ki, üzümü tutub Azərbaycan gənciliyinə deyirəm buradan. Bu günləri həqiqətən könüllü proqramında iştirak eləmək, bu günləri müəyyən aktivlik göstərmək, onların öz gələcək karyeraları üçün həddindən artıq bir belə desək kapitaldır. Mən vurğuladım, neçə il ard-arda təmənnasız olaraq xidmətlər göstərmişəm və heç bir zamanda mənə qarşı o az öncə vurğuladığım o baskıları qəbul etməmişəm və bu günlərdə şükür Allaha həqiqətən də müəyyən dövrdən sonra baxırsan, görürsən ki, bəhrəsini görmək olur. Bəli. Ona görə düşünürəm ki, bugünkü gündə həmən gənclər də bu sahədə aktivlik göstərməlidirlər. Bu günləri istənilən qurumlarda, istənilən yerlərdə, istənilən ictimai birliklərdə könüllülük proqramını daha da çox inkişaf elətdiriblər və könüllülərə daha çox üstünlük verirlər. Və ən əsası bu günləri artıq hansısa bir müəssisə işə qəbul olanda hətta sual da verilir ki, könüllülüklə bağlı hansı proqramlarda iştirak edibsən, hansı təlimlərdə olubsan və hansı sertifikat əldə edibsən. Təcrübəniz var. Bəli, təcrübəniz var. Ona görə də düşünürəm ki, gənclik könüllülük proqramında aktiv iştirak edəməlidir. Və az verilişimizin başlanğıcında da dediyimiz kimi də demək istəyirəm, 44 günlük vətən müharibəsində də könüllü olaraq Azərbaycan gəncliyinin ordu sıralarına daxil olmağı və şücaət göstərərək qələbə qazanmağı da könüllülük proqramının, könüllülüyün necə bir vacib məqam olduğunu bizlərə göstərir. Aha, tamamilə doğrudur və verişin sanki bu hissəsində biz piramidanı çevirdik, birinci hissəsində uğurlardan danışdıq. Mən indi istəyirəm gözə görünən, xoş olmayan gəncliyimizlə bağlı mənzərlərdən danışaq. Tutaq ki, bir qisim gənc var ki, günün çox hissəsini çay evlərində keçirir. Arzu olunmaz, istəməyən məşğuliyyətləri var, zərərli vərdişləri var. Bununla yanaşı, baxmayaraq ki, dövlət tərəfindən müəyyən adımlar atılır, rayonlarda yerli icra orqanlarının daxilində belə deyək, müəyyən fəaliyyətlər var. Eyni zamanda Gənclər Evi var, az öncə sadaladıq GİKİM var, Gənclər İdman İdarəsi var. Çətindirmi o gəncləri o çay evlərindən, zərərli vərdişlər həyata keçirmək istədikləri məkanlardan bax həmən bu qurumlara cəlb etmək?
Əslində çətin deyil, ancaq mən bir məsələni vurğulamaq istəyirəm. Ən aktual mövzudur bu bizim üçün. Mən adətən həmişə demişəm və fikrimi də hər zaman da belə olaraq dəyərləndirmişəm. Təcrübəm onu göstəribdir ki, bu sahədə bu gənclik adətən başlamalıdır evdə, ailədən, valideynlərdən. Niyə? Çünki ona görə ki, bugünkü gündə uşaq yetişdirilməsi çox məsuliyyətli bir məsələdir. Əgər valideyn öz uşağını yetişdirdiyi zaman onları bu sahədə inkişafına təkan versə, onları da bu sahəyə meyilləndirmək yaratsa və düşünürəm ki, o gənclik artıq özünü, tam özünü tərk etmiş yaşında çatanda da artıq öz yolunu seçməkdə qərarsız qalmaz və öz fikirlərinin arxasında tam olaraq gedər. Amma bugünkü gündə misal üçün, həqiqətən çox mən o problemləri vurguladınız, mənim şəxsi fikirlərimdir əlbəttə ki bunlar. Mənim düşündürən əsas amillərdən biri də budur ki, yəni bizim vaxtımızda biz misal üçün orta məktəbdə təhsil alanda müəllimlərimizdən necə çəkinərdik, yəni öz fikirlərimizi bildirmək idi, falan idi, yəni müəllimdən narazı olmaq nə idi, dərslərimizi oxumamaq nə idi, yəni həqiqətən. Amma bugünkü gündə misal üçün deyək, orta məktəbdə sən hə o onu çəkdi, qoydu efirə, bu bunu çəkdi, qoydu efirə. Müəllimi şantaj elədilər. Və yaxud da ki gəlir müəllim uşağımı niyə sən mənim uşağıma bunu deyə bilmərsən, sən mənim uşağıma onu deyə bilmərsən. Bilirsiniz, burada da artıq yenə formalaşır. Uşaq müəllimdən çəkinməməyə başlayır. Bu artıq uşaqlıq dövründən ta ki 11-ci sinifə gəlib çatana qədər bu uşaqda artıq məsəl üçün məktəbə qarşı, müəllimə qarşı başqa fikir formalaşır. Bu günləri gəlib məsəl üçün baxırsan ki sosial şəbəkələrdə problem axtarmağı deyək, hansısa təhsil nazirliyindəmi və yaxud da ki, məktəbdəmi, düzdür, indi demirəm, indi hər kəs öz haqqı ilə işini görür, indi iş olan yerdə problemlər də olur. Buradan öz vəsifəsində su istifadə edənlər də olur. Bu öz kənarı, amma mənim şəxsi fikrimə qalası olsaq, bugünkü gündə uşaqlar yetişdirilməsi istiqamətində, yəni məktəbə, müəllimə baskı olmamalıdır. Üçlük sistem yaradılmalıdır, valideyn, şagird və eyni zamanda müəllim münasibəti, məktəb münasibəti. Və bu münasibətlər əsasında da uşaqlar tam olaraq o fikirdə, o ideologiyada yetişdirilməlidir. Yəni, müəllimə gedib deyəndə ki, sən mənim uşağıma niyə misal üçün qiyməti aşağı verdin və yaxud da ki, sən niyə mənim uşağımın üzünə belə tərs-tərs baxdın, dava qırğın sosial şəbəkələrdə. Burada artıq sosial, bu günləri elə bir cəmiyyətdə gəlib çatmışıq ki, istənilən halda, yəni sosial şəbəkələrdə biz başlığı görürük də, başlıqda filan ki, bu yazıldı vəssalam, onunla da biz qiymət veririk ki, budur. Bir onu bir açasan, oxuyasan və yaxud da ki, həmən şəxsi tanıyasan. Bu günləri deyək, Respublikamızın cənub bölgəsində olan bir şəxslə bağlı fikir bildiriləndə qərb bölgəsində girib yazılacaq belədir. Axı, sən o şəxsi tanımırsan, necə fikir bildirə bilərsən ki, o şəxs həqiqətən də bu iş istiqamətdədir, bunun fikri nədir, ideologiyası nədir. Yəni, bilirsiniz, həm burada mən düşünürəm ki, sosial şəbəkələrdə biraz bu məsələdə ciddi yanaşmaq lazımdır ki, yəni artıq uşaqlıq dövründən o şəxs psixologiyasını düzgün inkişaf elətdirmək lazımdır. Yəni, o oradan qaynaqlanır. Və əlbəttə ki, uşaq artıq sərbəst mühitdə böyüməyə öyrəşir, rahatçılığa öyrəşir. Sabahsı gündə o gedir vaxtını səmərəsiz yerlərdə. Düzgün istiqamət verilmir. Bəli, düzgün istiqamət verilmir. Ona görə də mən düşünürəm ki, bu problemin ən başlıca səbəbi ailələrdən qaynaqlanır, valideynlərdən qaynaqlanır və valideynlər bu məsələdə ciddi olmalıdırlar, ciddi yanaşmalıdırlar və o istiqamətdə də öz addımlarını, tədbirlərini görməlidirlər. Çox düzgün vurğuladın Teymur və hazırda bizi dinləyir dostumuz Zaur İstanbul restoranından. Salamlarımızı çatdırırıq bütün personala. Təşəkkürümüzü bildiririk. Bəli, Azərbaycan gəncliyi budur. Azərbaycan gəncliyi zaman-zaman müxtəlif arenalarda öz sözünü deməyi bacarıb. Azərbaycan gəncliyi Azərbaycanın bayrağını dalğalandırmağı bacarıb və uğurlar qazandırıb ölkənin tanıdılması üçün. Azərbaycan adlı bir ölkə var deyə əlindən gələni əsirgəməyən gəncliyimiz var. İstər musiqi sayəsində, istər idman, istər siyasi, istər təhsil və istərsə də digər sahələrdə dəfələrlə biz bunun şahidi olmuşuq. Amma daha çox olmalıdır, çoxlu təşkil etməlidir vaxtını səmərəli keçirən gənclərimiz. Axı, zaman ən dəyərli amildir, onu geri qaytarmaq mümkün deyil. Gənclik dövrü isə insan ömrünün ən mənalı vaxtıdır. Elə bir göz qırpında keçib gedir və ayılırsan ki, artıq o günlərə, o anlara geri dönüş yoxdur, hə? Temur. Ömrünüzün hansı illərini, yəni gənclik illərini, hazırda da gənclisiniz, daha məsullar hesab edirsiniz, hansı yaş həddini? Yoxsa hələ qarşıdadır? Məsuldar keçdiyim vaxtlarım da olub, qarşıda olacaq hədəflərim də var, hələ hədəflərim son deyil.
bu istiqamətdə də özünü davam elətdirəcəm inkişafında. O bir misal var deyir, insan hansı yaşda olur olsun fərqi yoxdur, özünü gənc hesab edirsə gənc ruhda gəncdir. Yəni mən düşünürəm ki, yəni hər zaman özümü gənc hesab eləmək imkanım olacaqdır. Ancaq həqiqətən də az öncə vurğuladınız, vaxt gedir, zaman gedir. Yaş öz sözünü deyir. Artıq 28 yaşım var və bu istiqamətdə də artıq baxırsan ki, 20 yaşında görəcə biləcəyin işləri artıq müəyyən bu dövrdə görmək mümkün deyil. Amma deyə bilərəm ki, yenə də deyirəm, ictimai sektorda olduğum bu 12 illik dönəm mənim üçün çox məsuldar olub. Və o geri dönüş baxdığımda nələrinsə xatirələri qalıb məndə. Aha. Və ən maraqlı məqam odur ki, insan bəzən düşünür ki, hələ mənim yaşım azdır və görəcək işlərim qarşıda da unutmamalıyıq ki, hər yaşın özünün işi var, onu icra etmək lazımdır. Təhsillə bağlı və eləcə də ictimaiyyət arasında özlərini aparmaları ilə bağlı, davranış qaydalarından bağlı tez-tez gündəmə gətirirlər gənclər. Siz vurguladınız, məktəblərdə xoşa gəlməz, arzu olunmaz videoların yayılması. Bu da Azərbaycan gəncliyi üçün idi. Bu da Azərbaycan yeni yetməsi üçün idi. Təbii ki, iyrəncdir görünüş, qəbul olunması deyil. Və eləcə də çox qınanır bəzi məqamlarda yaşlı nəsil nümayəndələr tərəfindən gənclik. Yenə vurguluram ki, istər ictimaiyyət arasında özlərini aparmaq, istər fikir yürütmək. Bu inqilab edirikmi, demokratik fikrimi yürüdürük, bu da mı ailədən gəlir, mən övladımı demokratik böyüdürəm, sərbəst böyüdürəm, fərqi yoxdur, qarşısındakı hər bir insana özünü ifadə etməlidir, özünü təqdim etməlidir və yaxud da özünü müdafiə etməyi bacarmalıdır. Amma bəzi məqamlarda bu sanki tərbiyədən çıxır kənara, pis görünür, bu qıcıq yaradır. Yaşlı nəsil nümayəndələrində. Bax, bu mərhələdə nələrə diqqət etmək lazımdır? Bir çərçivədə olsa mı yaxşı olar? Yoxsa elə bu cür sərbəst mi olmalıdır? Yıxılmalıdır, danlanmalıdır, təqqir olunmalıdır, tənqid olunmalıdır və ondan sonra düzələcək mi? Əlbəttə, bilirsiniz, bugünkü gündə çox gözəl vurladınız. Amma mənim düşüncələrimə qalası olsa, hər bir şeyin öz sərhəddi olmalıdır, çərçivəsi olmalıdır. Və bu çərçivə əsasında da istənilən halda biz öz fikirlərimizi formalaşdıra bilərik. Ümumiyyətcə, 7-dən çox ölkədə olmuşam, bu olduğum ölkə, Avropa ölkələrində də olmuşam. Yəni, oradakı fikirlərlə, buradakı fikirləri müqayisə etdiyim zamanı və yaxud da ki, gördüklərimi düşündüyüm zamanı, yəni, şərt o demək deyil ki, bugünkü gündə bizim onların orada gördüklərimiz, bu havanı burada yaşatmalıyıq. Azərbaycan bilirsiniz, köklü bir dövlətdir, mental dəyərlərimiz var bizim istənilən halda. Və ən əsası da bugünkü gündə həmən bu fikirləri formalaşdırılan zamanı da biz düşünməliyik ki, elə bir addımlar ataq ki, istər yaşlı nəsil olsun, istər orta nəsil olsun, istər bizdən sonra gələcək nəsil olsun. Yəni, balansı qoruyub saxlamaq lazımdır. Ola müəyyən, bəli, bugünkü gündə reallıq budur. Mən də özümdə eşidirəm, deyirlər ki, misal üçün bu belədir, bu gənclər belə yetişdir, bu belə oldu, belə oldu. Amma bu günləri gəncləri də həqiqətən də o öz sözünü demək üçün, o az öncə dediyimiz, öz güvən hissi olmasa, o gənc sərbətdə ki, öz fikrini sərbəst şəkildə ifadə edə bilməz. Yəni, istər qarşındakı şəxsə, istər hansısa bir quruma, istər hansısa bir şəxsə, fərqi yoxdur. Fikrini bildirmək üçün o sərbəst şəkildə böyüdülməlidir də, o özünə güvənsiz olmalıdır da. Amma mən, belə desək, ən çox dəstəklədiyim xarakter məsələsidir. Bir insanın xarakteri olmalıdır. Yəni, istənilən halda xarakteri möhkəm olan, əqidəsi mövqeyi düzgün olan insanlar, yəni o dediyimiz sahələrlə bağlı özünü tərk etdiyi məqama çatanda hansı addımları atmaq lazım olacağını çox yaxşı bilir. Amma yox, xarakteri olmasa, əqidəsi mövqeyi olmasa, yəni o insan istəyir gənc dövründə olsun, istəyir yaşlılıq dövründə xarakteri olsun. Xarakteri bəs kim və yaxud nə formalaşdırır? Xarakteri insanın özü formalaşdırır. Ümumiyyətcə, bir insan öz xarakterini formalaşdırmaqdan ötürü də onun üçün mühüm bir cəmiyyət olmalıdır. Mühit. Bəli, mühit olmalıdır. Yəni, o mühitdə çox şey asılıdır ki, insan öz xarakterini formalaşdırsın. Yəni, istənilən halda düşdüyün mühiti də insanın özü seçir. Yəni, çox zaman deyirlər ki, mənim uşağım apardı, filan kəsə qoşuldu, filan yerdə getdi bunu. Yəni, loru dildə danışıram. Yəni, onlar, yenə də deyirəm, qaynaqlanır ailədən. Valideyn vaxtı ilə düzgün nəzarətdə saxlasaydı, həmən uşaq, öz uşağı başqa uşağın yanında olmazdı. Və yaxud da ki, yəni, hər sahənin özünün öz yolu var, öz gedişatı var, öz qayda qanunları var. Yazılan qanunlarımız da var, yazılmayan qanunlarımız da var.
Yani düşünürüm ki, istənilən sahədə biz özümüzü inkişaf elətdirmək istəyiriksə də, ilk olaraq uşaqlıqdan bu məsələlərə, bu fikirlərə diqqət yetirməliyik. Yəni, hara istiqamət alsaq da, yenə də gedib dayanır ailəyə. Bəli, ən böyük tərbiyə ailədir. Ailədir, bəli. Və xarakterinlə formalaşmasında da mən düşünürəm ki, elə bütün papqalar insan beyninə ailədən qoyulur və sonra sən bunu nümayiş elətdirirsən bir fərd olaraq cəmiyyətdə və onu da çox düzgün vurguladınız ki, daha çox tez-tez eşidirik ki, mənim uşağımı istiqamətini dəyişdilər, pozdular, nə bilim, tərbiyəsinə təsir etdilər. Deməli, valideyn olaraq harasa boşluq yaradılıb ki, uşağa kənar şəxs, dostu mu, tanışı mu, məhlə uşağı mı, sinif yoldaşı mı təsir etməyə bacar. Deməli, onun təsir gücü daha çoxdur. Gənclik həm də sevgidir, həm də əvəz olunmaz illərdir, həm də zamanın heç zaman geriyə qaytarmayacağı anlardır. Gənclərdən danışırıq bugün pozitiv enerji ilə, xoş əhval ruhiyyə ilə, xoş ovqatla Teymur Əliyev ilə birlikdə həm söhbətik. Teymur, artıq bizə ayrılan vaxt yavaş-yavaş başa çatır, amma 5-6 dəqiqə vaxtımız var. Yəni ki, bir müraciətimiz olacaq gənclərə, dostlarımıza. Nəyi tövsiyə edirsiniz? Uğur qazanmaq üçün nə vacibdir? Hansı yol tutmalıdırlar? Hansı məqama hazır olmalıdırlar? Hansı maniyəyə hazır olmalıdırlar? O maniyəni necə keçmək lazımdır? Bax, ümumi belə bir fikir istəyirəm. Həqiqətən də vaxt gəlbinizə keçdiyiz, mən özüm də anlamadım. Amma mən üzümü tutub buradan Azərbaycan kəndisliyinə səslənmək istəyirəm ki, maniyələrlə rastlaşmaq reallıqdır. Bir insanı formalaşdıran onun çətinliyidir. Çətin dövrlərdən keçmələr mütləq şəkildə lazımdır. İstənilən halda bir insan özünü lider kimi formalaşdırmaq istəyirsə də, qarşısından istənilən halda problemlər də çıxacaq, maniyələr də çıxacaq. Amma bir növbədə ruhdan düşməməlidirlər, daha çox təmkinli olmalıdırlar. Bir insan, mən düşünürəm ki, hər zaman uğur əldə eləməsində onun birinci növbədə özündə cəsarətinin formalaşmalıdır, sədaqətli olmalıdır. Ən başlıca səbəb sədaqətli olmaqdır. Ulun dərin bir söz var, zaman göstərir ki, kim sədaqətlidir, kim sədaqətsiz. Bəli. Və bunun üçün də zamanla hər bir şey həll olunur. Bəzən ola bilər, hansısa bir layihələr icra edə bilərlər, hansısa bir addımlar ata bilərlər, nəsə bir ümumiyyətcə də cəmiyyət içərisində bir uğurlu, faydalı iş görə bilərlər və yekunda, misal üçün, onun timsalında onun adına da olmaya bilər və yaxud da ki, başqalası tərəfində mənimsənilə də bilər. Yəni, reallıqdır da, yəni cəmiyyətimizdə bu günlər istənilən təbəqənin, istənilən şəxslərinə rast gəlmək olur. Mənim öz başıma gəlib belə işlər, dəfələrlə gəlib, amma heç bir zaman öz iradəmi, öz mübariz addımlarımı qətiyyətli şəkildə çəkməmişəm geri. Durğunluq dövründə olub, daha çox yüksəliş dövründə olub və bu əsasda da daim çalışmışam ki, öz fikirlərimi, öz ideyalarımı tətbiq edeyim. Əlbəttə ki, bugünkü gündə sən az öncə vurguladığım kimi əqidəli mövqeli olsan, cəsarətli olsan, sədaqətli olası olsan, mütləq qaydadadır ki, sənə kimlərsə çıxıb dəstək olacaq, arxada ayaq olacaqdır və bunu görürlər də hətta. Yəni, haqq-ədalət qalib gəlir mi? Bəli, bəli, haqq-ədalət hər zaman qalib gəlir. Proses sadəcə olaraq gedir, tez olur bunu. Səbr etmək lazımdır. Səbr etmək lazımdır. Nizam Gəncəvi deyili, səbri hövsələn unudan insan, ağıldan şüurdan asmasın dastan. Bəli, bəli, çox gözəl vurguladınız və mən bir məqamı vurgulamaq istəyirəm. Elə ən çox irad bildirilən məsələlərdən biri də səbirsizlikdir. Gənclərimizin səbirsiz olmaları, tez özlərindən çıxmaları, tez qərar, amma düzgün olmayan qərar verməmələridir. Və gəncləri danışdıranda isə daha çox yaşlı nəslin nümayəndələrindən onlara baskı olmağı, onların motivasiyadan salınmağını, ruhdan salınmağını argument göstərirlər. Mən düzdür, gənclərlə bugünkü gündə söhbət aparanda, mən özümdən daha çox həmişə misal çəkirəm və fikirlərimin hər birisi şəxsi fikirlərimdir. Həqiqətən də yaşlı nəsillərdən də, misal üçün, bu istiqamətdə dəstək göstərən də olub, bu fikirə, misal üçün, göstərməyən də olub. Yəni, o insanın, yenə deyirəm, özündən asılı olan bir şeydir. Artıq mən özümü bu istiqamətdə formalaşdırıramsə, gələcəkdə artıq mən yaşlı nəsil olacam və mən artıq gənclik dövründə yaşadıqlarımı o yerdən qalxan gənciyə artıq öz fikirlərim əsasında başa salacam. Bəli, bunları elə, bu işləri gör, özündən güvənin olsun, könüllük. Yəni, bu işləri, amma ola bilər ki, onların rastlaşdığı
Misal üçün, yaşlı nəslin nümayəndələri başqa ideologiyada böyüyüb, başqa fikirdə böyüyüb, başqa bir cəmiyyətdə olub. Yəni, ola bilər onlara həqiqətində fikirlər bildirsinlər. Ancaq mən düşünürəm ki, bugünkü gündə Azərbaycan gəncliyi yaşlı nəsillər subordinasiya qaydalarını qorumalıdır. Qorumalıdır. Bəli, qorumalıdır. Bu mənim mütləq qaydada. Bütün mövzularda hörmətlə yanaşmalıdır. Hörmətlə yanaşmalıdırlar. Sən onsuz da zaten hər bir insan atdığı addımda öz qərarını verir. Sən ondan tövsiyə ala bilərsən, sən ondan məsləhət ala bilərsən. Dinləyib, dinləyib öz bildiyini eləməlisən. Yəni öz bildiyini deyə öz bildiyini deyəndə ki, yəni lar desə yola vermək yox da, yəni oradan özünə bir çıxar əldə etməlidir ki, məsəl üçün görəcəyim iş 100%lıq işdir və mənə hansısa bir böyüyün verdiyi tövsiyənin 50%-ni formalaşdırdı. Ən azından təcrübə var. Bəli, bəli. Ən azından təcrübə var. Təşəkkürümü bildirirəm. Temur, nə xoş ki, bugün gəldin, Radio Qərbdə bizimlə birlikdə oldun. Yusifin saatı səninlə birlikdə işə başladı və səninlə birlikdə də işini indi dayandıracaq, bu həftə olan işini. Çox sağ ol. Çox təşəkkür edirəm. Nasıl təsiratdan ayrılırsan bizdən? Çox yüksək bu havada ayrılıram. Həqiqətən kollektivinizə uğurlar arzuluyuram. Yeni yaradılmağınıza baxmayaraq, artıq demək olar ki, bölgədə öz sözünüzü deyibsiniz. Və bundan sonraki fəaliyyətinizdə də sizin daim uğurlar arzuluyuram və Yusifin saatının dayanmaması arzusu ilə özünüzə yaxşı baxın, sağ olun. Təşəkkür edirik və diqqətinizə çatırım ki, YouTube-dan Qərb Xəbərin səhifəsini izləyə bilərsiniz. Bölgəmizdə baş verən problemləri işıqlandırırıq və sizin də hər hansı bir narahat olduğunuz məqam varsa, hansısa bir probleminiz, narahatçılığınız varsa bizə ünvanlaya bilərsiniz. Sosial media hesablarımız ixtiyarınızdadır. Əməkdaşlarımız operativ olaraq hadisə yerində olacaqlar və probleminizin işıqlandırması üçün hər daim çalışırlar. Buna görə komandamıza uğurlar arzulayıram. Bugünlük bizə ayrılan vaxt artıq başa çatır. Bir göz qırpında keçdi Temur mənimlə də, mənim üçün də daha doğrusu. Bugün sonda yenə musiqi ilə sağollaşacağıq. Gənc, enerjili bir türk musiqisi dinləyəcəyik, müğənnisi dinləyəcəyik. Edis bizi sizdən ayırır. Özünüzdən müğayyət olun. Qismət olsa yeni həftədə yeni qonaq, yeni mövzu ilə Yusifin saati yenidən işləyəcək. Allah əmanət olun.